Ha, yenə çəkirəm. Bir dənə qısa video çəkəcəm. Sənin adın nədir? Ha, hardansan? Kazandan. Kazandan? Ha, əhsən. Yo, Yusuf'un yerinde Mehmet oynuyor da. Saat. Şimdi yazım gözüm. Ha, ver de Mehmet, ver topu da uşağa da. Hesab 3-3-dür ha. Məhəmməd Masalı 3 dənə qol vurdu. Ha. Bir dəqiqə də. Bu Məhəmməd Masalıdır. Kanalına abunə olun, like-ları yağdırın. Bu bizim ən yaxın dostlarımızdan biridir. Abunə olun, like atın. Başqa da bir şey yox. Mənə də like atın. Ola futbol kanalına abunə olun və like atın bir qola. Bəli, bütün kanallara abunə olun. Abi, ayab. Ha. Samir Şükür kanalına da abunə olun, like atın. Ha, Ramiz 3-3-dür sağ ol. Elə bəsdir də böyünlük. Yox, böyünlük bəsdir. Yox, elə belə dostluqla bitsin. Yaxşı. Ha, sağ olun, sağ olun. Akşin də yaxşı oynadı, maladəs. Akşin gəlindən sonra oyun gücləşdi ya. Hamımız yaxşı oynadı. Hamımız yaxşı oynadı. Sizin komanda balaca olmayaraq yaxşı oynadı. Orada 2 dənə 8 dəqiqədən oyunçu var. Hadi randa. Ha. Alyans klubuna qoşulmaq istəyirsiniz? Mən yox, sən Alyansa qoşul. Sadiq maladəs oyunu. Hamımız yaxşı oynayırsa, həqiqətən yaxşı oynadı. Məhəmməd də əhsən. Samirəm, bir də çox iki dənə uşaq. Ha, Məhdi. Ha, gedin, sağ olun. Abi, abi. Ramiz, dayı bəsdir, 300 dostluğundan ayrılın, gedin, daha gecə oldu, sağ olun. Məhəmməd Masalı kanalına abunə olun.